Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədri Si Jinpinə təbrik ünvanlayıb. Təbrikdə deyilir, hörmətli cənab sədr, Çin Xalq Respublikasının yaranması günü münasibəti ilə sizə və sizin simanızda dost xalqınıza öz adımdan və Azərbaycan xalqı adından ən səmimi təbriklərimi və xoş arzularımı yetirməkdən məmnunluq duyuram. Bugün Çin özünün hər tərəfli və dinamik inkişafı ilə dünyanın qabaqçıl ölkələri sırasında qərar tutub. Sizin uzaq görən rəhbərliyiniz altında həyata keçirilən iri miqyaslı proqramlar, infrastruktur layihələri ölkənin iqtisadi qüdrətinin və beynəlxalq nüfuzunun gündən günə artmasına, Çinin yüksəlişinə xidmət edir. Təşəbbüsünüzlə ərsiyə gələn Kəmər və Yol Nəhəng Transmilli Əməkdaşlıq Platforması Avrasiya məkanında iqtisadi-ticari əlaqələrin genişləndirilməsinə töhfə verir. Çin Azərbaycan üçün etibarlı tərəfdaş və dost dövlətdir. COVID-19 pandemiyası dövründə ölkələrimizin qarşılıqlı etimad və həmrəliyi nümayiş etdirərək bir-birini dəstəkləməsi möhkəm dostluq münasibətlərimizin bariz nümunəsidir. Biz Azərbaycan-Çin münasibətlərinin inkişafına, əməkdaşlığımızın daha da dərinləşməsinə xüsusi əhəmiyyət veririk. Bu mənada qədim və zəngin ənənələrə malik əlaqələrimizin genişlənməsi və yeni məzmunla zənginləşməsi bizi sevindirir. Çin şirkətlərinin ölkəmizin Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarının bərpası və yenidən qurulması işlərində iştirakı, nəqliyyat, logistika, infrastruktur, investisiya, enerji və digər sahələrdə əldə etdiyimiz yaxşı nəticələr və gələcək perspektivlər Azərbaycan-Çin tərəfdaşlığının yüksək səviyyəsindən xəbər verir. Əminəm ki, həm kəmər və yol layihəsi çərçivəsində atdığımız addımlar, həm də ikitərəfli və çoxtərəfli qaydada qarşılıqlı etimad və dəstəyə əsaslanan faydalı əməkdaşlığımız bundan sonra da birgə səylərimizlə müvəffəqiyyətlə davam edəcək və xalqlarımızın mənafelərinə xidmət edəcək. Bu bayram günündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə uğurlar, dost Çin xalqına daim əminamanlıq və rifah arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti.